Dəfələrlə hər il 2-3 dəfə müraciət ediyoruz. Lakin bizə hamısı eyni cavab verirlər ki, vəsait yoxluğundan süzün yollarımız məsəl üçün çəkilir. Abad kənd yolundan bəlli olar deyiblər. Təəssüflər olsun ki, bu kəlamın Kürdəmirin Təklə kənd yoluna heç bir aidiyyəti yoxdur. Çünki sakinlər uzun illərdir ki, yolsuzluq sardan əziyyət çəkirlər. Ümumi uzunluğu 6 kilometr olan bu bərbad yoldan kəndin təqribən 500 nəfərə yaxın əhalisi mütəmadi olaraq istifadə edirlər. Sakinlər bu vəziyyətlə bağlı dəfələrlə aidiyyəti qurumlara müraciət etsələr də bir dəfə də olsun onların səsinə haray verən olmayıb. Çox çətinlik çəkirik qışda. Yayda da tozdan, qışda da palçıqdan. Maşını olan uşağın maşını aparır, olmayan çox ayağına sapaq geyindirir, eləyir. O ilə əziyyətinə gedib gəlirlər. Bizim qazancımız hamısı qalıb ustalarda. Həftə 8, mən 9. Bizim pılımız hamısı ustalara gedir. Biz bir yola görə buradan köçüb rayonda yaşamalı deyirik ki. Kəndin gəncləri kəndi tərk eləyirlər. Yəni bunun da əsas səbəbi odur ki, kəndimizin yolu yoxdur. Rayonda işləyən bir vətəndaş məsələn gedib gəlmək üçün 400 manat maaş alırsa, onun taksilər bura 10 manat apar bilər. Onun 300 manatın, 250 manatın bu yola xərcləyir. Skoru çağırırıq, çox gec qalır. Taksi şoförü bizə yer gəndə ehtiyacımız olanda 6 kilometr yolu 20 manat, 30 manata gətirir. 67 yaşım var. Mən bu kənddə böyümüşəm, burada doğulmuşam. Mən gözümü açandan elə bu zülümlərdə, bu yolsuzluqdan əziyyət çəkmişik. Bu yaxınlarda mən özüm sahətimlə əlaqədar pisləşdi. Skoriya zəng elədim. O gəlincəndəki mənim halım çörükdür. Niyə bu gec gəldi, çıxdınız? Bəs biz burada ölürük. Deyir ki, yolunuzdan xəbəriniz var. Bəs biz neyiniyək? Dəfələrlə kollektiv şəkildə müraciət eləmişik aidiyyəti orqanlara. Hamısında müraciətimizə cavab verilir ki, sizin yolunuz plana layihələndirilib, çəkilmək üçün vəsait lazımdır. Kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində də Kürdəmir rayonu ərazisində 20 miqyaslı yol infrastrukturu layihələri icra olunub və davam etdirilir. Qeyd etdiyiniz yolun yenidən qurulması isə gələcəkdə dövlət proqramı çərçivəsində öz həllini tapa bilər.